Sonra kim start verir final karşılaşmasına? Haydi Radik dedik, uğurlar. Ayak zərbəsi, Radik Sayev'dan dəqiq alınmır. Embar NCI'dir ki, cəhd etməyim zərbə vurmağa. Daha çox Radik Sayev dərhal zərbədən indirməyə başlayıb. İlk hücum cəhdi məhz ondan gəldi. Amma hesab elə ki açılmayıb, 0-0. Asalı Embar NCI'ye qarşı mübazaqlı Radik Sayev. Bax, belə zərbədən yayınır, zərbə vurulur. Embar NCI tərəfindən, amma dəqiq alınmır. O da uğur qazana bilmədi etdiyi cəhdlərdən sonra. Zərbə indirilir, Embar NCI tərəfindən dəqiq deyil. Lazımı yerə zərbə indirilmədi. Fransalı idmançı tərəfindən. Cəhdlər hələ ki uğursuz alınır. Bir dəqiqə arxada qaldı. İlk raundda Embar NCI-dən daha bir zərbə. Amma xal verilmədi. Təbii ki, həmin o zərbəyə görə daha bir cəhd Embar NCI-dən uğursuz alınır. Radik Sayev nədənsə pasivləşib bir qədər cəhd etmir zərbə vurmaq üçün və təbii ki, rəqibin gözünü qorxutmaq lazımdır hücumlar etməklə. İlk raunddur, artıq ilk raunddan elə buna başlamaq lazımdır. Amma finalın doğrudan da bu havası tam başqa olur. Qeyd etdiyim kimi indi Embar NCI-yi yerə çöküb, xəbərdarlıq verildi ona. Pasiv olduğuna görə. Amma bu ilk xəbərdarlıq da hələ ki, Radik Sayevə xal yazılmır. İkinci belə bir hadisə baş versə, artıq Radik Sayevə bir xal verəcək. Rəqibin pasiv hərəkətlərini. Yarı finalda Radik Sayev Böyük Britaniyalı. Biraz sonra ikinci raunda start veriləcək. Hesab bərabərdir, 0-0. İkinci iki dəqiqə başlayır. Ayaq zərbələri hər iki idmançıdan da dəqiq alınmadı. Ayaqları qazanırlar, 3 gol! 3 gol qazanır ikinci raundun əvvəlində Radik Sayev. Başa vurulan dəqiq ayaq zərbəsindən sonra. Əhsən Radik. Bir daha deyir adam keçdər. Tərəfçi İdman Olimpiya mərkəzində Radik Sayevdən daha bir gücün zərbə gözləyirik. İkinci round davam edir. Çox yaxşı başladı. Başa vurulan dəqiq zərbə ilə başladı ikinci rounda Radik Sayev. Ümid edir ki, belə bir davam edəcək. Qazancağı daha bir 3 xal. Onu finala finalda daha çox arxayınlaşdıracaq. Artıq rəqib getdikcə fəallaşmaq məcburiyyətində qalacaq və bundan istifadə edə bilər Radik Sayev. Hal-hazırda yıxılır rəqibinin hücumundan sonra və xəbərdarlıq alır. 4-0 oldu hesab. Həmçinin Radik Sayevin özünə də xəbərdarlıq edildi, amma Embar NCI-yə bu edilən ikinci xəbərdarlığı yüklənə artıq Radik Sayevə əvəzində xal verildi. Hesab 4-0-dır. 4-0-da amma qətiyyən arxayınlaşmaq olmaz. Yenə də hücumları və müdafiə olunmağı davam etdirmək lazımdır. 50 saniyə qalıb ikinci raundun sonuna. Radik Sayev qızıl medala daha yaxındır. Bu həll edici qarşılaşmada 35 saniyə qalıb ikinci raundun sonuna. Radik Sayev 4, Embar NCI-yə 0. Yaxşı müdafiə olunan hərəkəyə Radik Sayev rəqibə xal qazanmağa imkan vermir. Özü isə 4 xal qazana bilir. Daha bir zərbə Radik Sayevdən. Rəqibinin başına doğru dəqiq zərbə hesab 7-0 oldu. 7-0 oldu. İkinci raundun sonuna 16 saniyə qalmış. Cəhdlərini davam etdirir Radik Sayev.
Hava değişir. İkinci rauntda Ege'den de. İlk rauntda ile de yaxşı təsir başlamadı. Ümumiyyətlə elə belə de devam etmeye lazımdı. Rəqibinin başına doğru artıq. Sonuncu rauntdan sonra Vadik İsayev Avropa çempionlarına üstünlüğünü koruyup saxlasa. Mbarinca'ya artık tam başka cür mübaracak. Üçüncü raundda artık itirəcəyi demək olar ki heç nə yoxdur və iki verim o irəli atılır, zərbələr indirir. İndi büyük ihtimalle Radik Sayevə xəbərdarlıq veriləcək. Bəli, rəqib elə bunun sayəsində bir xal kazanır. Daha bir zərbə 11. Hesab 11 oldu Radik Sayev. Əvəzində daha bir xəbərdarlıq ama 3 xalla kazandı. 11 oldu hesab Radik Sayev Avropa çempionluğuna doğru gelir. Azərbaycanda paytaxtımızda keçirilən Avropa çempionatında mübarizə devam edir. Hesab 11 Radik Sayevin xeyrinədir. Mbarinciyayı irəliyə atılmaq barəsində düşünür. Təbii ki ancaq artıq itirəsi heç nə yoxdur. Daha bir zərbə ayaqla zərbə endirdi Mbarinciyayı rəqibinə. Ama bu hakimler tarafından xalq kimi qiymətləndirilmədi. Radik Sayev əla döyüşür. Bu final qarşılaşmasında da asan qələbə qazanacağı düzdür. Gözlənilmirdi ama fikir verin nəyidir Radik Sayev. 11-1 oldu hesab. Xəbərdarlıqdan sonra Radik Sayevə daha bir xal verildi. Və indi hakimler. Müzakirə aparırlar öz aralarında. Radik Sayevə büyük dəstək var. Radik Sayev Avropa çempionu olacaq. Əgər üstünlüyünü qoruyub saxlasa 1 dəqiqə 15 saniyə ərzində. Avropa çempionluğundan Radik Sayevə 1 dəqiqə 10 saniyə ayırır. Azərbaycan səbəbi altında Radik Sayev qızıl medala doğru gedir. Sərhədçi İdman Olimpiya Mərkəzində. O xal fərqli öndədir. Radik Sayev 11-1. ...35 saniye kaldı. Mbarinciyayı Fransalı idmançı ne kadar çalsa da... ...deyik zərbe indirebilmir. Bir xal kazanım ama bunu... ...Radik Sayevə verilen iki haberlerden sonra kazanabilir. Cüngüzə davur indi Mbarinciyayı. Ayakları toxuşdu idmançıların. Sona 22 saniye kalır. Etiraz kartı verilir. Fransalı idmançının məhsi tərəfindən hakimə. İndi məsələyə baxılacaq. Elə hesab eyni olaraq qalır. Etiraz qəbul olunmadı. Fransalı məhsi tərəfindən və döyüş davam etdirilir. Mbarinciyanın zərbələri öz bəhrəsini verilir. Radik Sayev yıxılır. Və xəbərlərlik alır Mbarinciyayı və nəticədə xal qazanır Radik Sayev 12-1. Bəli, bu artıq qələbə deməkdir, bu artıq qələbə deməkdir. 7 saniyə qalır. Mbarinciyanın cəhdləri öz bəhrəsini vermir və cəmi 1 saniyə qalır Radik Sayev. Dəyişməyəcək. Winner Azərbaycan. İsayev Radik, Europe Champion!